İhsanov, Rahil Cəlilov arasındakı döyüş. Bizim gənc aslanlar turnirlərindən seçilən idmançılar ikisi də. Mehdi həvəskar reytingi 4-0'dır. Rahil 3-0. Yaxşıdır, heç bir məğlub olmayıb. Bugün bu peşəkar ringdə sınacaq, belə deyək. Hə, bəli, bəli. Məğlub olan artıq passivinə ilk məğlubiyyəti yazır. Rahibi nəzərimizə çatdıraq ki, 16 yaşı var idi, 18 yaşlar arası, 17-18 döyüşürdü. Çünki öz yaşları onunla bacarmadığı üçün biz onu bir kateqoriya yuxarıya həmişə qeyd edirdik. Mehdi Həsənov Hacı Qabul MMA Team komandasının üzvü. Bu Olympic Star komandasının təmsilçi Rahib. Yenə məhdçi Talih Nəcəfzadədir, peşəkar döyüşçü, beynəlxalq dərəcəli məşqçi və hakim. Olympic Star, bəli. Və peşəkar ringdə debüt edir. Debütüdür Rahil Cəlilovun. Görək debüt necə alınacaq? Mehdi Həsənov və Rahib Cəlilov arasındakı döyüş başlayır. Dərhal da aktiv başladılar. Bəli, Rahib ardıcıl zərbələrlə başlayır. Bəzən bizə bildirirlər, niyə biz gənc turnirlər, həvəskarlar çox keçirik. Bu onlara bir cavabdır ki, gənc idmançılar oradan inkişaf edib çıxır. Ancaq bir idmançı üzərində çalışmaq olmaz. Daim inkişaf etdirmək lazımdır ki, Azərbaycanda idman inkişaf etsin. Bu iki gənc idmançı da bizim o proyektlərin belə deyək, bəhrələrindən, bir üzvlərindən biridir. Bəli, doğrudan da belə gənc simaları elə bu yaşlardan üzə çıxartmaq lazımdır. Biz buradan bu turniri izləyən, dəstək olan belə deyək, əsas insanlar maddi cəhətdən bizə dəstək ola biləcək imkanlı şəxslərə də bildirmək istəyirik ki, belə idmançılara istəyirik onlar dəstək göstərsinlər. Çünki bu peşəkar döyüş növləri biraz maddiyyat üzərində olan bir idman. Nə qədər dəstək çox olsa, onların vitaminizasiyasıdır, hazırlıq prosesidir, kamplardır, hamısı daha çox təmin olunacaq və xarici arenalarda onlar daha çox özlərini göstərə biləcəklər. Bəli, bütün bunlar əsas faktorlardır, əsas elementlərdir və indi Mehdi Həsənov, Rahib Cəlilov arasında döyüş çox sürətli başladı, dinamik başladı, ardıcıl əl zərbələr bəli görürük hər iki idmançıdan. Mehdi Həsənovun rəqibini parterə salmağa çalışır. Mən deyərəm ki, bugünə kimi bu döyüşə qədər digər idmançılar əlindən belə döyüşmürdülər. Bu gənc idmançılar həqiqətən də cəhdliyi yox idi, bəli. Potensial göstərirlər. Yəni, baxaq, Rahib Cəlilov bir qədər çətin vəziyyətdədir. Çıxa biləcək mi? Boynunu, boğazını verməyə çalışır. Əks halda boğucu fənnə düşəcək, amma qolundan yapışıb rəqibin, sağ əlindən yapışıb. Birləşdirməyə imkan vermir. İndi Rahib özü. Mehdi. Mehdi özü. Zərbələr vururdu. Rahib çıxmaq istəyir vəziyyətdən. Onun üçün xoşa gəlinməz bir pozisiyadır, mövqeydir. Bəli. Və indi Rahib zərbələri qəbul edir, düzdür. Çıxdı, amma yenə də tam istədiyi şəkildə çıxa bilmədi. Mehdi üstünlüyünü davam elətdirir. Boğucu fən yerini yetirmək istəyir Mehdi. Görünür ki, döyüşü tez qutarmaq istəyir. Çətin vəziyyətdir Rahib üçün, çox çətin. Hakim göstərişlərini verir. Mehdi daha bir iki zərbə. Başa və yenə baş verəcək. Davam edir Mehdi zərbələrlə. Mehdi, bəli, həmçinin Rahib də imkan düşdükcə. Çətin vəziyyətdə olsa da rəqibinə bax bu vəziyyətdən zərbələr endirir.
Bu zərbələr çox ağırdır. Çox ağırdır Rahib üçün, amma dözür. Rahib Mehdinin bu zərbələrinə dözür və indi onun qolundan yaxşı buraxmaq istəmir. İndi boğucu fənlə keçir Mehdi. Götürə biləcəkmi? Görə indi baxaq. Rahibin vəziyyəti getdikcə daha da ağırlaşır, daha da çətinləşir. Mehdi tam qüvvəsi ilə boğmağa çalışır. Çıxa biləcəkmi bu vəziyyətdən? Və çıxır, çıxır. Burada hakimin də peşəkarlığını qeyd eləmək lazımdır. Orada saxlamadı, boğucu fən icra olunurdu deyə gözlədi. Əksinə özü bir qədər kömək elədi ki, kanatı oradan mane olmasın. Və ikinci round başlamaq üzrədir. Düzdür, Mehdinin təşəbbüsü var idi, üstünlüyü var idi. Məni görə ikinci roundda Rahib bunun əvəzinə çıxa biləcəkmi? Mehdinin məhci Elnur Allah verdi. Bizim Elşən Allah verdi. O da bizim liqada döyüşən bir döyüşçüdür. Beynəlxalq turnirlərdə ona da biz yer veririk. O da gənc idmançı və gənc məhcidir. Mehdi Həsənov, Rahib Cəlilov görüşündə növbəti raundu izləyir. Əla zərbə. Sağ əla zərbə, sağ əllə. Düz əla, dəqiq, hədəfə çatan zərbə idi. Amma Rahibə əhsən ki, həm birinci raund, həm də bu raundda bax belə zərbələrin qarşısına tab gətirə bilir. İndi özü də sol əllə zərbə budur və dərhal da fəndə keçdi. Düşünürük ki, IFC 14 seriyasında ilk döyüşən Cavid Rızaev ilə Mehdinin döyüşü çox maraqlı olar. Bu döyüşün qalibi ilə Mehdi və ya Rahib fərq etmir. Məncə o Kidmançının döyüşü maraqlı olar. Mehdi Cavidlə həvəskar çempionatımızda üzləşmişdi. 3 round döyüşmüşdülər. Xal hesabı qələbəni hakimlər Mehdiyə vermişdi. Mən düşünürəm, 2 gəncinin arasındakı növbəti döyüş daha maraqlı olacaq. Bəli, artıq bu cür döyüşlər növbəti potensial rəqibləri də cütlüklə üzə çıxardır. Mən Rahibi bildirmədim, çünki Rahib Cavidlə eyni timdə məşq edir. Onların bir-birini döyüşməyini istəməliyik. Mehdi ilə maraqlı olardı. Aynı qolundan yapışdı. Yox, dərhal da bıraxdı. Mehdi çıxa bildi bu vəziyyətdən. Mehdi çıxa bildi bu vəziyyətdən və indi ayaq üstə idmançılar döyüşlərini davam etdirirlər. Mehdi Həsənov yenə də əllərindən istifadə edə biləcəkmi? Yox. Alınmır. İndi üstünlüyü Rahibdədir. Aktiv başladı raundu, yaxşı zərbələr vurdu. İndi takedown. Görək raundu götürə biləcəyim üstünlüyünlə. Bəli, indi Rahib mount vəziyyətini alır. Boğmağa çalışır indi Rahib. Rəqibini boğmağa çalışır, amma Mehdi yaxşı müdafiə olunur pələki. Birinci round tərsinə baş verir hal-hazırda. Bəli, bəli, bəli. Əksini yaxşı öyrəndim. Hələ də davam edir Rahib. Tam istədiyi vəziyyəti götürə bilməyib. Və Mehdi də yavaş-yavaş çıxır. Hazırda pasiv vəziyyətdir. Və hakimi saxladı. Amma Bəli, Mehdi çıxır oradan. Bir qədər yorulduğu görünür Mehdinin. Birinci raunddakı aktivliyi gözə görünmür. Hə.
Ayaqüstü devam etdirirlər. Yaxşı bir sol sağ zərbə, əsas sağ daha dəqiq alındı Mehdi Həsanovdan və indi çəpəki zərbələr də yaxşı keçir. Əllərdə daha yaxşıdır Mehdi Həsanov. Bəli. Görək indi pozisiyanı kim götürəcək? Əli Mehdi fırlanır və rahibi üzü üstə yıxa bilir. Ki rahib rəqibi bıraxmaq niyyətində deyil. Zərbələr keçir indi. Sağ əli ilə ardıcıl 2-3 zərbə endirdi. Yenə də saxlayıb bu vəziyyətdə. Ya. Round başa çatır. Round başa çatır. Dərhal qonaqlar küncə gəldilər. Bu roundu rahibin hesabına yazmaq olar. Daha aktiv çalışdı, daha üstün idi. Əlbəttə hakimlər nə qərar verəcək bilmirəm, bu mənim şəxsi fikrimdir. Məncə bu round rahibin üstünlüyü ilə bitdi. Mehdi bir qədər yorulub. 57-ci roundda görək kim qalib gələcək. Mehdi Həsanov, Rahib Cəyilov döyüşündə 3-cü round. 57-ci round. Ancaq ayaq üstə Mehdinin daha aktiv olduğunu və daha dəqiq olduğunu da vurgulamaq lazımdır. Bir tek down'u götürür Mehdi. Rahib onun üzərinə çıxmaq istəyir. Başa zərbələr. Mehdi oradan öz vəziyyətini və arxasını keçmək istəyir. Bəli, bacardı. Back mount-a keçə bildi. İndi boğucu fən. Görəb təslim edə biləcəkmi rəqibini? Yaxşı götürüb. Buradan çıxır rahib. Bəli, yenə də çıxdı. Amma zərbələrin qarşısını almaq lazımdır indi. Qolunu götürdü. Rəqibin qolunu götürdü. Ağır zərbələr yerinə yetirir Mehdi. Çox, çox sarsıdıcı ağır zərbələrdir. Əhsən rahibə ki, dözür bu zərbələr. Dözür, tab gətirir. İndi yenə boğucu fən. Görək öhdəsindən gələ biləcəkmi Mehdi? Çox, yəni bu döyüşdə əgər Rahib Cəlilov məğlub olsa belə çox ciddi təcrübə qazandı. Çox böyük təcrübə qazandı. Yəni, bu cür rəqiblə mübarizədə bu çətin vəziyyətə tez-tez düşdü. Və çıxa bildi. Həm qarnına, həm başına rəqibin zərbələr indirir indi. Yenə də. Mehdi yenə də eyni mövqeydə, eyni vəziyyətdə zərbələrini davam etdirir. Hakim döyüşündə belə vəziyyətdə saxlaya da bilər, çünki rahib ancaq udarı buraxır və dayanıb. Passiv vəziyyətdə dayanıb. Amma peşəkar olduğu üçün döyüş. Ardıcıl zərbələr yenə də Mehdidən hər iki əlinə.
Bəli, sırf müdafiə olmaqla, o da tam müdafiə də oluna bilmir artıq. Bəli, hakim nəhayət ki saxladı. Hakim nəhayət ki saxladı bu görüşü və qalib artıq bəllidir. Çətin keçən döyüşdə, gərgin keçən 3 raundun sonunda demək olar ki, Mehdi qələbə qazanır. Məncə son boğucudan sonra rahibin bütün gücü bitdi. Özü bunu hiss edirdi. Bəli, bəli. Və indi də görünür ki, çətinliklə nəfəs alır. Zarafat deyil, həm boğucu fənddən xilas olmaq, həm o zərbələrin, tab gətirmək o zərbələrə. Bəli, hakimlərin yekdil qərarı ilə Mehdi